Xeyir söz, xeyir fikir, xeyir əməl, doğru söz, doğru fikir, doğru əməllə. Ürəyinizdə ata günəş olsun. Mən istəyərdim üçüncü məsələyə aydınlıq gətirim və bununla da biz bugünün əsas aktual mövzularına demək olar ki, aydınlıq gətirək. Və məlumuz olsun ki, bütün telekanallarda, iqtidarlı müxalifət medialarında Rusiyanın ana müxalifət lideri, Liberal Demokratik Partiyanın sədri, keçmiş Dövlət Duması, Dumanın deputatı Jirinovski vaxtilə Prezident Heydər Əliyevin dövründə Azərbaycan xalqına qoyun demişdi və öz xalqına keçi demişdi. Bu cür tərbiyəsiz və bu cür əxlaqsız Real TV bilirsiniz ki, bu barədə video süjet hazırlamışdı. Mən Jirinovskinin bəyanatına məsələyə aydınlıq gətirim və bunun təbii ki, yolu konstitusiyadır və konstitusiya çərçivəsində məsələlərə aydınlıq gətirmək istəyirəm. Rusiyanın əlbəttə ki 200 illik işğal tarixi var. Azərbaycanın ərazilərini işğal eləməsi, Azərbaycanı iki yerə bölməsi və Azərbaycan ərazisində qondarma Ermənistan Respublikasını qurdurması və qondarma Artsax Respublikasını qurdurması məsələsində bilirik ki, Rusiya Birləşmiş Millətlər Təşkilatının prinsiplərinə riayət eləmir. Və yaxşı olardı ki, Jirinovski Rusiyanın sülhməlumi qüvvələrinin adı altında Ukraynanın ərazi bütövlüyünə, Gürcüstanın ərazi bütövlüyünə, Belarusda kollektiv təhlükəsi müqavi təşkilatına məxsus ordunun Belarus xalqına nə cür vəhşilik etdiyini və Gürcüstanın Osetiya, Abxaziyanın, Ukraynanın Kırım, Donbas ərazilərini necə işğal elədiyini, necə Moldovanın Dinestriyanı ərazini necə işğal elədiyini, Suriyanı, İraqı necə bombaladığını, Azərbaycanın Dağlıq Qarabağ ərazisində necə qanunsuz şəkildə erməniləri 1825, 1828, 1813-cü illər Gürcüstan-Türkmənçay müqaviləsi nəticəsində Azərbaycan ərazisinə erməniləri necə köçürdüyünü mütləq şəkildə Jirinovski nəzərə alsın. Və Azərbaycanı diktaturada günahlandırmaq Azərbaycan dövlətçiliyinə, Azərbaycanın müstəqilliyinə ən böyük hörmətsizlik və Birləşmiş Millətlər Təşkilatının prinsiplərinə zidd sayılan məsələdir. Əgər doğrudan da diktatura hesab edirsə, Azərbaycanla niyə əməkdaşlıq edir? Niyə Bakı Supsa, Bakı Novorossiyski boru kəmərləri imzalayır? Niyə Azərbaycanla, Azərbaycan prezidenti ilə iqtisadi əlaqələr qurur? Niyə Azərbaycanın ana müxalifət liderləri ilə iqtisadi, siyasi əlaqələr qurur? Və niyə Azərbaycanda özünün xüsusi xidmət orqanlarını yaradır? Və bu, böyük bir küstaxlıq və böyük bir hörmətsizliyin göstəricisidir və bu, Azərbaycan dövlətçiliyinə və Azərbaycan xalqına edilən ən böyük hədyanlardan biridir. Və biz Milli Fədaillik Hərəkatı olaraq bu cür Rus şovinisti və Rus xalqının bəlkə də Vladimir Putinin yetişdirdiyi və bəslədiyi bir müxalifət, yəni oyuncaq müxalifətin və diktaturalı bir müxalifətin və xalqı yuxarıdan aşağı baxan, xalqı təhqir eləyən, başqa xalqları istilaçı gözlə baxan bir qəddar bir müxalifətin lideri kimi Məcnovskinin heç bir insani xüsusiyyətin olmadığını düşünürəm. Və əlbəttə ki, öz xalqına elədiyi ədalətsiz və Navalniyin başına gətirilən oyunlarda özünü müxalifət sayan Jirinovskinin səsini çıxarmaması, etiraz etməməsi, vaxtilə Vladimir Putin tərəfindən Boris Yeltsinin ətrafında olan iş adamlarını ölkədən didərgin edən və jurnalistləri müəmmalı şəkildə repressiya eləyən Rusiyanın prezidentinin, Rusiya Ali Baş Komandanının səsini çıxarmayan, etiraz etməyən Jirinovskinin Azərbaycanın seçilmiş, xalqın iradəsi ilə seçilmiş, 2008-2018-ci ildə xalqın iradəsi ilə seçilmiş və Dövlət Neft Şirkətinin vitse prezidenti olmuş, Avropa Şurası Parlament Assambleyasının nümayəndə heyətinin sədri olmuş, Milli Olimpiya Komitəsinin prezidenti olmuş və Moskvanın Beynəlxalq Əlaqələr, Beynəlxalq Münasibətlər Fakültəsini bitirərək ingilis dili sahəsi üzrə müxtəlif seminarlar təşkil eləmiş və Rusiya kəşfiyyatı tərəfindən Azərbaycan SSR-nin birinci katibi və Azərbaycanın
daha doğrusu SSR'nin siyasi büronun üzvü seçil, büro üzvü seçilmiş Naxçıvan Xalq Deputatları Sovetinin Azərbaycanın 3-cü prezidenti Naxçıvan Rayon Məclisi sədri olmuş Heydər Əliyevə qarşı ədalətsiz şəkildə 20 yanvar faciəsini törətdikdən sonra etirazını bildirdiyinə görə övladını işdən azad eləyən, işdən ədalətsiz şəkildə çıxaran həmin o Rus kafalı, Rus düşüncəli və qəbələ erilisi illərdir ölkədə qoruyub saxlayan həmin Rus imperializmi Azərbaycanda rüşvətxorluğu, korrupsiyanı, siyasi məhbus problemlərini, ölkədə müəyyən dərəcədə Rusiyaya xidmət eləyən, müəyyən xarici donorlarla fəaliyyət göstərən, Rusiya agenturasına xidmət eləyən müxtəlif vətəndaş hüquq müdafiəçilərini, xüsusilə Sülh Demokratiya Yunusunun rəhbəri Leyla Yunusları, Seçkilərin Monitoring Mərkəzinin rəhbəri Anar Məmmədliləri və yaxud da Hüquq Marifçilik Cəmiyyətinin sədri İntiqam Əliyevləri, Nida Vətəndaş Hərəkatının anarxist və bolşevik təfəkkürlü və anarxist federasiyonun üzvü olan və Azərbaycanın qurucusu və Azərbaycanın 3-cü prezidenti İdər Əliyevin heykəlinə qul bayramı dedirtdirən Qiyas İbrahimov, Bayram Məmmədov kimi insanları yetişdirən Rus imperiyası bugün Azərbaycanda diktaturanın olduğunu iddia edir. Bu nədir? Azərbaycana qarşı edilən hörmətsizlik və Azərbaycana qarşı edilən ədalətsiz bir münasibətdir. Azərbaycan xalqı 92-ci ildən demokratik bir rejimə, demokratik bir idarəçiliyə, 70 illik totalitar rejimdən imtina eləyən, 70 illik totalitar sistemdən imtina eləyən və 92-ci il, 93-cü ilə qədər bir il ərzində Azərbaycanda dövlət dilini türk dilinə çevirən, Azərbaycanda 366-cı alayı, Azərbaycan suverenliyinin təmin olunmuş, 91-ci 18 oktyabrda suverenliyi təmin olunmuş ərazidən tərk edilməsini imzalayan bir prezident hakimiyyətinə qarşı hədəfləməsi çox böyük hörmətsizliyin göstəricidir. Heydər Əliyev 93-cü il, 98-ci illər seçkilərində prezident seçildiyi dövrdə məhz Rusiya imperializmi, Rusiya prezidenti Boris Yeltsin tərəfindən vaxtilə Glasnost kitabında yazdığı kimi Azərbaycanda dövlət çevrilişləri, xüsusilə 94-cü sentyabr ayında imzalanan əsir müqaviləsinin cavabı olaraq və Dağlıq Qarabağın Horadiz əməliyyatı ilə Azərbaycanı Rusiya imperializmindən azad elədiyi, Ağdam və Füzuli rayonu azad etdiyi dövrdə və Barış Bişkek protokolu ilə Ermənistan rəsmiləri ilə Ermənistan dövləti ilə imzaladığı Bişkek protokoluna cavab olaraq 94-cü ilin oktyabr ayında, 95-ci ilin martında seçilmiş qanuni prezident Heydər Əliyevə qarşı dövlət çevrilişinə təbəq olub. Və Azərbaycanda xüsusilə 20 yanvar metro stansiyasında sadvalçıların, Rusiyanın yetişdirdiyi sadvalçı terrorçu qruplaşmaları Azərbaycanda 20 yanvar metrosunda terror aktı törətməsi, 2009-cu ildə Azərbaycanın qanuni prezidenti İlham Əliyevin hakimiyyətinə qarşı 2009-cu ilin aprel ayının 27-sində Dövlət Neft Akademiyasında Fərhad Qədirov vasitəsilə terror aktı törədən Rusiya imperiyası Binəqədi və digər ərazilərdə Azərbaycanda müəyyən təbii ki terror əhəmiyyətli yanğınlar Binəqədi, Diqlas, X-Lady-də və Eurohome-da həyata keçirdiyi terror aktları əlbəttə ki yanğınlar vasitəsilə terror aktları törətməsi əlbəttə Azərbaycan dövlətçiliyinə və neft yatağında bir Xəzər neft yatağında da terror aktı törədilmişdi. Bütün bunlar Azərbaycana qarşı edilən terrorların bir örnəyidir. Və Rusiya imperiyası küstahçasına Azərbaycanda Dağlıq Qarabağın artıq demək olar ki, yalnız 16%-ni azad eləyən və 5 il müddətində vaxt verən Azərbaycan Respublikası və demokratik dünyaya Avropa Şurasının Parlament Assambleyasının 2001-ci ildən üzvü olan Azərbaycanın bu cür ittihamlarla üz-üzə qalması və Rusiyaya meyilli müxalifətin Azərbaycanda siyasi məhbus yaradaraq tərtər xüsusilə Azərbaycanın içində 5-ci kolonun və keçmiş SSR-də yetişmiş Rusiyanın agenturasına xidmət eləyən həmin kolonun tərtər hadisələrinin yaradılması, bütün bunlar Azərbaycan həm də aprel döyüşlərində qələbə qazanan ordunun, qalib ordunaya qarşı edilən provokasiyanın Rusiya tərəfindən həyata keçirilməsidir. Və necə Jirinovski bunu hörməsizcəsinə vaxtı ilə
Cənab Prezident İlham Əliyev tərəfindən qəbul olunan bir adam və bilirsiniz ki, Moskva filialı və xüsusilə Lomonosov adına Moskva Dövlət Universitetinin universitetinə başvurmuş Rus sektorunun Rus bölməsinə gəlmiş bir Jirinovskinin bu cür hərəkətləri heç bir məntiqə uyğun və heç bir sivilizasiya uyğun bir məsələ deyil. Və mən çox təəssüflə qeyd edirəm ki, Azərbaycanda 200-ə yaxın Rus məktəblərini yaradan Rusiya imperializmi, 200 illik Azərbaycanı istila altında saxlayan Rusiya imperializmi Azərbaycanın əlini ətəyini çəkmək istəmir. Və 91-ci ilin 18 oktyabrından əldə etdiyi müstəqilliyini həzm edə bilmir. Və Jirinovski kimi və Savalyov kimi Rus şovinistləri, Rus imperializminə qulluq edən insanlar Azərbaycanın istiqlaliyyətini, Azərbaycanın ərazi bütövlüyünün bərpasına hər vəzindən təxribat yaratmağa cəhd edildi. Bu yaxınlarda Kəlbəcərdə iki jurnalistimizi terora qurban edən Rus imperializmi iki jurnalistin baş sağlığını vermədi. Amma necə olur ki, Azərbaycan Rusiyada baş verən hər hansı bir fövqəladə vəziyyətdə humanizm nümayiş etdirərək baş sağlığı verir. Bu, Azərbaycanın dünyada bir humanizm ölkəsi, multikultural dəyərlərə sahib ölkə olduğunun bariz nümunəsidir. Mən bir daha qeyd etmək istəyirəm ki, ürək arasında demək istəyirəm ki, Rusiya imperializmi ölməyib və nə qədər ki, Rusiya Federasiyası 91-ci ildən bugünə qədər Rusiya özü avtoritar bir rejimləri Müstəqil Dövlətlər Birliyinin üzvü olan və Kollektiv Təhlükəsi Müqavirə Təşkilatında üzv olan ölkələrdə avtoritar bir rejim qurub, Belarusda avtoritar rejim qurub, o cümlədən bilirsiniz ki, Türkmənistan, Tacikistan, Belarus və digər ölkələrdə avtoritar rejimləri qurub, onun haqqında bir kəlmə danışmır. Çox qəribədir, Jirinovski bir dəfə Belarusda baş verən hadisələrdən danışmır. Və yaxud da Tacikistanda baş verən hadisələrdən danışmır. Necə olur ki, Türk dünyasında